Belə bir məsəl var. Təsir əks təsirə bərabərdir. Müxalifət yaxud müstəqil cəmiyyələrinin Alyona Əliyevadan danışması əksinə bu qadını ön plana çəkdi. Mənim özüm marağıma səbəb oldu ki, nədən buna hücum edirlər? Necə ki, bir vaxtı 2018-ci ildə bütün o müxalifətin, hələ cəbhənin belə vəhşicəsinə Nahid Cəfərovun üzərinə hücuma keçməsi, onu təhqir etməsi əksinə əks təsir verdi. Yəni mən Nahid Cəfərovu axtarıb ona qulaq asmağa başladım ki, bunlar niyə görə buna belə nifrətlə hücum edirlər? Çünki mənim özümə də bir dənə adi cümlə dedim ki, belə mübarizə olmaz, gəlin belə eləyək. Mənə də ağızlarına gələni dedilər və o anda adi bir qadını bu cür təhqir edə, mənə olmazın təhqirlər, Nahidə, Laçın Məmişova, ondan əvvəl Zərdüşt Əlizadənin ailəsini söyənə gəldi deyə müxalifət, müstəqil camiə, yəni saxta, qara güruh məsələ özləri olanda deyirlər ki, ay aman, biz beləyik, bizim də yataq otağımıza giriblər, nə sizin yataq otağınıza giriblər deyə siz iqtidara da qarşı belə mübarizə aparsınız, tamam, bəs mənim günahım nə idi? Nahidin yaxud digərlərinin, biz də müxalif idik də, biz də istəyirdik qələbəyə gedək, biz də istəyirdik sistemi dəyişək və deyirdik ki, olmaz belə, indiyə qədər səhv yoldasınız. Amma yox, sizə bu əl verir. İndi də Alyona Əliyevanın üstə düşübsüz, yenə əks təsirə səbəb olur. Alyona Əliyevaya maraq artır. Mən onun Ukraynalı olduğunu öyrəndim və sevindim. Mən o qadında qadın enerjisi görürəm. Hətta düşünürəm ki, Mehriban Əliyeva onu yanında aparıb, onu öyrətsə, o qadında çox böyük bir potensial var. Və mənə elə gəlir ki, Heydər Əliyev xoşbəxt adamdır. Belə bir qadın var yanında. Məsələn, o Leyla, digər Arzu Əliyevada mən bunu görmürəm ki. Amma Alyonanı siz ön plana çıxartdınız. Mən o qadını müşahidə edərək onun potensialını gördüm. Həm də ki, Ukraynalıları çox sevirəm. Çünki onlar da özünə məxsus, səmimi, dürüst insanlardır və sağlam düşüncə müəyyən dürüstlük, səmimilik, içdənlik olanda o insanda mütləq enerji olur. Sizdə isə heç bir enerji yoxdur. Ay saxtakar qara güruh. Nahidin arvadını söyürdünüz, Laçın Məmişovun ailəsini söyürdünüz, digərlərini mənə nə gəldi deyirdiniz. Nə oldu? İndi sizə məsələ çatanda sizin şəxsi həyatınız həyatda başqalarının yox. Tamam da iqtidarı eliz. Bizə niyə? Biz nə deyirdik ki? Sizə deyirdik ki, gəlin sizi qələbəyə aparacağıq. Necə ki, iqtidarın yaxşı etdiklərinə də, doğru dediklərinə də insanlar inanmır. Sizə də ağıllı insanlar inanmır və ağıl olmayan yerdə də qələbə olmur. Sonda da bir şəkli qoyacağım. Mənə çox maraqlı gəldi. Simvolik səsləndi. Yəni, Albaniyanın paytaxtı Tirana orada elə bir başqa bir məna kəsb etdi. Da, u nas mat priroda və tirani. Amma onu dəyişmək üçün də ağıllı insanlar və ağıllı güvə lazımdır.